Alois. Qarabağda cinayətkar fəaliyyətini davam etdirən Ruben Vardanyan bu dəfə yenə havalı və yeni açıqlamalar verib. Musavat.com erməni mediasına istinadən bildirir ki, separatçıların başçısı bu dəfə başından böyük danışaraq Xankəndi havalimanının açılması zərurətindən danışıb. Sitat, biz əminik ki, hava dəhlizinin açılması vəziyyəti həqiqətən də köklü şəkildə dəyişə biləcək qərardır, Vardanyan Ermənistan mediasına belə deyib. Onun sözlərinə görə Xankəndi havalimanı orta ölçülü təyyarələri qəbul etməyə hazırdır. Bu daha çox siyasi məsələdir. Beynəlxalq təşkilatların, Avropa ölkələrinin və Amerikanın təzyiqləri böyük əhəmiyyət kəsb edəcək. Bu vəziyyətdə qış aylarında normal şəraitdə yaşamağa imkan verəcək yeganə çıxış yolu hava körpüsünün açılmasının mümkünlüyüdür, deyə Ruben Vardanyan bildirib. Bu mövzu ilə bağlı siyasi ekspert Elşad Paşasoy maraqlı açıqlamalar verib. TV Musavata müsahibəsində Elşad Paşasoy vəziyyətin kritik olduğunu və Vardanyanın Şuşa həbsxanasında cəzasını çəkməli olduğunu bildirib. Hesab edirəm ki, Ruben Vardanyanın Xocalı hava limanı ilə bağlı belə bir sərsəm iddiası heç də təsadüfi deyil və konkret planın tərkib hissəsidir. Xatırlatmaq istəyirdim ki, Xocalı hava limanı Xankəndinin 10 kilometr, onun təqribən 10 kilometrlik məsafədə yerləşən bir deməli strateji əhəmiyyətli bir ünvandır və 1974-cü ildən etibarən fəaliyyətdə olub. 90-cı illərin əvvəllərində isə Xocalı soyqırımı baş verən dövrə qədər deməli, fəaliyyətdə olsa da sonraki dövrdə artıq fəaliyyəti dondurulub, dayandırılıb, məlum səbəblərdən, işğal faktoru səbəbindən və s. Və 2009 və 2011-ci illərdə, 12-ci ilə yaxın qədər, deməli, Ser Sarkisyan tərəfindən Xocalıdakı bu strateji əhəmiyyətli hava limanının növbəti dəfə işlək vəziyyətə gətirməsi barədə plan olub, təmir işləri gedirib və orada bir ərazidə deməli, mühüm işlər görülüb, hətta bu barədə iddialarda rəsmi səviyyədə irəli sürülüb. Amma Azərbaycanın sərt reaksiyasından beynəlxalq mülki aviasiya təşkilatına ünvanladığı sərt xəbərdarlıqdan, eyni zamanda Azərbaycan rəsmlərinin hətta Azərbaycan icrası olmadan hava limanından qalxacaq, yaxud da ora inəcək hava nəqliyyatını vura biləcəyi barədə, bu barədə hətta beynəlxalq hüququn imkan verdiyi qaydaları xatırlatmasından sonra bu məsələ dondurulmuşdu. Hansı ki, Ser Sarkisyan o dövrdə Xankəndinə uçan təyyarənin ilk sərnişini olacağı barədə bir anons etmişdi. Amma bütün bunlar baş vermədi, dediyimiz kimi, Azərbaycanın qətiyyətli mövqeyi səbəbindən. Növbəti dəfə bu məsələni Arutyunyan gündəmə gətirməklə birinci Laçın yolunda keçirilən aksiyanın miqyasını fərqli istiqamətdə dəyişməyə çalışır, eyni zamanda iz yazdırmağa çalışır və həmçinin iddialarını biraz da əsaslandırmağa cəhd göstərir ki, azərbaycanlılar, azərbaycanlı deməli, fəallar Laçına Xankəndi yolunu bağlamaqla artıq bu ərazidən gediş gəlişi mümkünsüz ediblər. O səbəbdən hava nəqliyyatının işləməsinə ehtiyac var. Amma isə hesab edirəm ki, bu erməni separatçıların çoxdan arzusunda olduğu bir məkirli niyyətin gerçəkləşməsinə xidmət edir. Buna heç vədə yol vermək olmaz və təbii ki, Azərbaycan dövləti də buna yol verməyəcək, şübhəmiz yoxdur. Mənim nəzərimcə, Vardan Arutyunyan əslində bununla nəticəsini bildiyi və heç bir nəticə əldə etməyəcəyi bir planı gündəmə gətirməklə əslində özü üçün sonuncu bir nizat yoluna əl atmaq niyyətindədir. O bilir ki, mövcud şərtlər daxilində Azərbaycan ərazisini tərk edə bilməyəcək. Çünki Laçın yolu ilə ən azı humanitar bir yol var. Oradan bizim fəallar dayanıb və o yolda insanların dinc gediş gəlişinə heç bir maniyyə törədilmir. Eyni zamanda oradan separatçıların hansısa bir şəkildə çıxması da təbii ki, mümkün görülmür indiki şərtlər daxilində. Azərbaycan müvafiq qurumları da bu məsələdə heç şübhəsiz ki, deməli, söz sahibidirlər. Bu mənada Vardanyan sonun başlanğıcını bildiyi üçün ən sonda hava nəqliyyatı vasitəsilə Qarabağdan qaçmağa hazırlaşır. Hesab edirəm ki, bu helikopter oyununu ortaya atmaqla Azərbaycanın ərazisindən, yəni çağırılmamış bu qonaq, separatçı, özünü dövlət naziri adlandıran bu avanturist
Sonda sərvətlərini də götürüb, yağmaladığı bu bir neçə ay ərzində qızıl mədənlərindən yağmaladığı sərvətlərini də götürüb aradan çıxmaq istəyir və onu heç də Qarabağdakı ermənilərin taleyi maraqlandırmır. Hər kəs bilir ki, o Qarabağa gəlməklə erməni dinc əhalini, Azərbaycan vətəndaşlığına hətta qəbul etməyə hazır olan bu insanları böyük bir dalana soxmuş olub, fəlakətlər gətirib və onun Azərbaycan vətəndaşlığını qəbul etmək bu insanlara nicat yolu axtarmaq niyyəti yoxdur. Hava nəqliyyatının nə qədər bahalı bir nəqliyyat olduğunu hər kəs bilir. Bugün hətta quru sərhədləri bağlı olan ölkələr hava nəqliyyatının mövcudluğundan əziyyət çəkir. Belə olan təqdirdə Vardanyanın Laçın yolu ilə gediş-gəliş, rahat şəkildə gediş-gəliş əvəzinə hava nəqliyyatı istəməsi heç şübhəsiz ki, bu erməni, o kası, bədbəxt, biçarə gündə olan ermənilərin taleyinə işıq salmaq niyyətindən irəli gəlmir. Dediyim kimi, Vardanyan sadəcə sonuncu halda helikopterə minib aradan çıxmaq üçün bir variant düşünür və buna bir şans yaradılması üçün çalışır. Məncə ona da qəti şəkildə imkan vermək olmaz. Azərbaycanın hava və quru sərhədlərinə nəzarət edən müvafiq qurumları onu dərhal zərərsizləşdirmək imkanına sahibdirlər və əminəm ki, o da olacaq. Günün birində Vardanyan heç şübhəsiz qolu bağlı Bakıda müttəhimlər kürsüsündə dayanacaq. Ən azı Şuşa həbsxanasında cəzasını çəkəcək, digər separatçılara da bir gözdağı olacaq. Çünki artıq Rusiya vətəndaşlığından imtina edib, rəsmi şəkildə Rusiya vətəndaşı deyil, Putin səviyyəsində imzalanıb. Bu barədə sənəd və bugün faktiki olaraq havadan asılı vəziyyətdə olan, heç bir ölkənin vətəndaşı olmayan Vardanyan özünə xilas yolu kimi hava yolu axtarır və bu yolu da ona tanımaq niyyətində deyil Azərbaycan dövləti. Biz dövlətimizə inanırıq, güvənirik.